İç qafadan keçəndə ayetullah olasan, höccətül İslam olasan, professor olasan, qəhrəman vəznebardar olasan, yeganə futbolist olasan, gərək dədə qabağın keçin. Həç çox adamın öz prestiji biraz möqəyyət ictimaiyisi, yəkəli, istər o çini çürük dədə qala dalı, bu keçə bilməz. Yox, o gərək dədə keçə bilməz. Müştərit olsan gərək dədə keçə qabaq. Əhləvan dostum gələcək nənəncə qabaq. Sən qabaq gəsən abı validənsən. Nənən jarət gedə qabaq çıxırdı. Üçüncü budur ki, səsin dədən nənədən ucaq çıxmayacaq. Əhməd, sənə vacib deyəcəksəm bəli ağa. Səsin dədədən uca çıxsa abı validənsən. Nə ola rəq validənsən? Allahdir an dostsun izzetil cənalimə. Dədə nənəm bağışlamasa mən bağışlamaram. Əgər də onlar bağışdı. 500 il yol qalmış behiştən. 500 il. Yol qalmış behiştə. Bu behiştin ətri pıçırır məhşərə. Allah ağq validinin burnunun xasiyyətini alacaq. Tamam kafirlər bu behiştin ətrindən kef eləyəcək. Aq qovadəyin bu behiştin ətrini düşünə bilməyəcək. Bəzi xanımlar var, burnu xarab olur. O evdə oturub, ətin yanır, qonşu de, deyir, Hacı xanım, ətin yanır. Bu evdə oturub yiy bilmir. Qonşu deyir, Hacı xanım, ətin yanır. Allah bu, aq qovadəyin vurulu xasiyyətini alacaq behiştin ətrini nə dadmır, dadmır. Ona görə ki, bu duzu yeyib düzlanısıdır. əladin söz çox uzundu. Məsələ budur ki, İmamdan soruşur ki, dədənin nənənin ehtiramında hansı çoxdur? İmam dedi nənənin. Biman abir ya Rasulullah, kimə ağçılıq eləyim? Budur ümmə, nənəvə. Summa biman. Sonra kimə? Nənəvə. Sonra üç dəfə nənə, dördüncü dəfə dedi dədə. Ona görə də Nənə bu uşağın tərbiyətində dədədən çox zəhmət çəkib. Düzdür, pul qazanan, çörək gətirən dədədir, amma bu nənə 9 ay bunu ürəyinin başında saxlayıb ki, heç əziz əzizi ocaq saxlamasın. Öləndən nənə ölüb, təzədən dirilib. O çıx xanım zəiman halında ölsə şəhid səvabındadır. Qalsa özüylə Allahın arasında nə günah var bağışlanar elə bir təzə nənədən olur. Xoş. Nənənin məhəbbəti söz. Soruşun, "A, dedəm məni namaz istəyir" səslədi. Burdu zikri, be gəsl zikr ucadandı. Allahu əkber. Subhanallah. Yəni dedə namaz qıramdan namaz istəyir. Sənə cavab verəmmədim. Soruşub müstəhəb namaz qılıram. Nənəm məni səslədi. Burdur namazın arasında denən ləbbeyk. Namazın arasında denən ləbbeyk.